Paytaxtda dilənçi həyat tərzi keçirən qadının azyaşlı uşaqları oğurlayaraq Bərdə rayonuna aparması cəmiyyət üçün kifayət qədər həyəcanlı xəbər oldu. Polisin keçirdiyi intensiv əməliyyat axtarış tədbirləri ilə azyaşlılar müəyyən olunaraq ailələrinə təhvil verildi. İctimai təhlükəli əməldə şübhəli bilinən 1993-cü il təvəllüdlü qadın tutularaq istintaqa verildi. Bu barədə Oxaza Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəisi polis mayoru Elşad Hacıyev bildirib. Onun sözlərinə görə qeyd olunan əməlin ictimai təhlükəlilik dərəcəsi nəzərə alınaraq hadisədən nəticə çıxarılmalıdır. Elşad Hacıyev deyib ki, polisin dilənçiliyə qarşı mübarizə tədbirlərinin daha mütəşəkkil formada və məzmunda aparılmasında ictimaiyyətin dəstəyi aktuallaşır. Təkcə Azərbaycan deyil, Avropa ölkələrinin də təcrübəsi göstərir ki, dilənçilər kriminal risk qrupuna daxildir. Elmi ədəbiyyatlarda da xeyli istinadlar var. Əmək qabiliyyəti olan ancaq işləmək vərdişindən uzaq olan dilənçilərin paytaxtda ictimai yerlərdə nəzarətsiz qalan azyaşlıların oğurlanması, talama cinayətlərində iştirakı müşahidə olunur. İyun ayında Sabunçu və Binəqədi rayonlarında valideyn məsuliyyətsizliyi ucbatından 3 yaşlı Bağırovanın avqustun 15-də isə 7 yaşlı Mirzəyevin və bacısı 6 yaşlı Mələyin oğurlanması ilə təkrarlanan növbəti hadisə zamanı polisin bu istiqamətdə tədbirləri nəticəsində azyaşlıların məhz dilənçilərdə olduğu aşkar edilib. Polis mayoru qeyd edib ki, bu hadisələrin oxşar tərəfi mahiyyəti ictimai təhlükəlilik dərəcəsi ilə bağlı aparılan araşdırmalar və təhlillər göstərir ki, onlara qarşı mübarizənin səmərəliliyinin artırılması istiqamətində şəhər sakinləri həssas olmalı, onların paytaxt küçələrində saxta gözyaşları ilə əl açıb dilənmələrinə inanmamalı, şikəst, xəstə, köməyə möhtac imitasiyalarına məhəl qoymamalıdırlar. Onlar ac, köməyə möhtac olduğu üçün yox, peşələri dilənçilik olduğu üçün əl açırlar. Bu onlar üçün digər insanları talanmağa, yaxud dələduzluq yolu ilə cəmiyyətdə yalan sırmağa köklənən əməldir. Konkret faktları sadalamadan diqqətə çatdırırıq ki, onlar dilənçilik adı altında yaşayış evlərinə, mənzillərə, mağazalara, avtomobillərə daxil olaraq nəzarətsiz qalan əşyaları talanmaqdan belə çəkinmirlər. Hətta müşahidə olunur ki, dilənçilər küçə ticarəti adı altında əhalinin sıx olduğu yerlərdə, məhəllələrdə toplaşaraq qapını bağlamağı unudan yaşayış yerlərinə daxil olmaqla oğurluqlar edirlər. Yaxud fala baxaraq insanları çaşdırır, onların duyğuları ilə oynayırlar. Daha peşəkarları isə yaxınlaşaraq nəsə probleminiz varsa, nəsə gözləntiniz varsa deyərək müraciət edir, kömək təklif edirlər. Təbii ki, cəmiyyətdə hamının nəsə gözləntisi var. Vəziyyətdən çıxış yolu var deyib müxtəlif magik dini jarqonlarla insanları ələ almaqla onları talayırlar. Eləcə də onlar sənədsiz və qeydiyyatsız, klassik ənənələrlə doğulan övladını digər dilənçilik həyat tərzi keçirən şəxslərə bir növ arendaya verir. Ödəniş müqabilində qazanc əldə edirlər. Elşad Hacıyev əlavə edib ki, cəmiyyətin azyaşlılara münasibətdə həssas olduğunu, psixoloji yanaşmanı bilən peşəkar dilənçilər bütün mümkün vasitələrdən istifadə edirlər. Bu barədə əməliyyat yolu ilə polisə daxil olan məlumatlarda vurğulanır ki, azyaşlılar larla dilənmək səmərəlidir. Bununla onlar gündəlik gəlirlərini daha da çox artırırlar. Bayram günlərində isə bu məbləğ 3 dəfə artır və hamı bilməlidir ki, onlara verilən hər qəpik ayrı-ayrı dilənçi işbazların büdcəsini artırır. Əgər cəmiyyət onlara nəzir verməkdən imtina etsə, onların sayının azalmasına təsir etmiş olacaq. Qeyd olunanları nəzərə alaraq, ictimaiyyət nümayəndələrini, qeyri-hökumət təşkilatlarını, mətbu qəzet, informasiya saytlarını, televiziyaları, radioları polisin dilənçilərə, dilənçilik həyat tərzi keçirən şəxslərə qarşı mübarizəsində fəal olmağa və cəmiyyəti məlumatlandırmağa polisin mübarizə tədbirlərinin daha mütəşəkkil formada və məzmunda aparılmasına dəstək verməyə çağırırıq.